Şəkili Oğlanlar Komandasının əfsanəvi üzvü Bəhram Bağırzadə ağır vəziyyətdə ixtisaslaşmış xəstəxanalardan birinin reanimasiya şöbəsinə aparılıb. Bakılı Oğlanların digər iştirakçısı Planet Parniz Baku Teatrının rəhbəri Tahir İmanov bu barədə məlumat verib. Onun sözlərinə görə Bəhram Bağırzadəyə koronavirus diaqnozu qoyulub. Bəhram Bağırzadənin müalicəsi Prezident İlham Əliyev və 1-ci Vitse Prezident Mehriban Əliyeva tərəfindən nəzarətə götürülüb. Dövlət başçısına və 1-ci Vitse Prezidentə təşəkkür edirik. Həkimlər Bəhram Bağırzadənin həyatını xilas etmək üçün hər şeyi edirlər. Ümid edirik ki, həkimlərin səyləri sayəsində onun həyatını xilas etmək mümkün olacaq, deyə Tahir İmanov bildirib.